Ausbildung edənin yaşamaq izni olmasa deportasiya təhlükəsi yoxdur. Çünki Ausbildung o şəxslərə verilir ki, həmin şəxslər işə götürənlə və yaxud da təhsil müəssisəsindən Ausbildung haqqında iki tərəfli müqavilə bağlayırlar. Həmin müqaviləyə əsasən əcnəbilərlə iş idarəsi Ausbildung əsasında şəxsin Almanya Federativ Respublikasında yaşamaq hüququn Ausbildung müddətinə artırmalıdır. Almanya'da təbii ki, Ausbildung qanunvericiliyə görə Ausbildung keçən şəxslər xaricdə vətəndaşı olduğu ölkədə razılıq alıb sonra Almanya'ya gəlməlidir. Yəni Ausbildung ilə bağlı müqavilə şəxsin gəldiyi ölkədə bağlanmalıdır. Amma istisnalar var və o istisnalardan biri də qaçqın statusu almaq üçün müraciət edən şəxslərlə bağlıdır. Həmin şəxslər Ausbildung-a icazə alıblarsa və müqaviləni mütləq əcnəbilərlə iş idarəsi həmin müqaviləni təsdiq etməlidir və şəxsin Almaniyada yaşamasına icazə verməlidir. Belə problemlər yaranarsa vəkilə müraciət olunmalıdır, əsaslandırılmış məktub olmalıdır. Avropa İnsan Hüquqları Məhkəməsinin təcrübəsinə istinad olunmalıdır və bundan sonra hesab edirəm ki, əcnəbilərlə iş idarəsi həmin şəxsi imtina edə bilməz. Ausbildung olan şəxsin ölkədən deportasiya edə bilməz. Heç kim təhsil hüququndan məhrum edilə bilməz. Hətta Ausbildung keçən şəxsin ailə üzvləri də bu halda Almanya Federativ Respublikasında yaşamalıdır. Çünki miqrasiyanın məqsədi ailəni birləşdirməkdir, ailəni dağıtmaqdan ibarət deyil.